yüksək inkişaf üçün yalnız iqtisadi artım deyil, cəmiyyətin bütün üzvlərinin sosial rifahı mühüm amildir. İqtisadiyyat inkişaf etdikcə vətəndaşların sərvət və gəlirlərinin, o cümlədən əmək haqqlarının artırılaraq layiqli səviyyəsə təmin edilməli, əmək haqqının artımı əmək məhsuldarlığının artımı ilə uzlaşdırılmalıdır. Bu, Prezident İlham Əliyevin ötən gün təsdiqlədiyi Azərbaycan 2030 sosial iqtisadi inkişafa dair milli prioritetlərdə əksini tapıb. Ölkədə artan gəlirlər daha geniş iqtisadi imkanlar yaratmalı, bütün əhali qrupları üçün səmərəli məşğulluğa və layiqli əməyə nail olunmalı, xüsusilə qadınların iqtisadi imkanlara çıxışı yaxşılaşmalıdır. Məşğulluqda özəl sektorun payının artması üçün zəruri stimullar yaradılmalı, ayında özəl sektor üzrə işə götürənlərin payı üstünlüyü təşkil etməlidir. İqtisadiyyatın davamlı inkişafı gəlirlərin ədalətli bölgüsünü təmin etməli, əhalinin aşağı gəlirli təbəqəsinin sosial iqtisadi rifahını artırmalıdır. Qeyri-formal məşğulluğun həcmi müəyyənləşdirilməli və qarşısının alınması üçün kompleks tədbirlər həyata keçirilməli, gəlirlərin leqallaşdırılması istiqamətində işlər görülməlidir.